müxtəlif hərflər verilib və hərfin ifadə elədiyi səsin səhv verilməsi göstərilir. Bu o demək ki, digər variantlarda olan hərflər qarşılarındakı iki səsi verə bilir, lakin bir variantda bu mümkün deyil. İndi gəlin aydınlaşdıraq görək o hansı variantdır. Q hərfi deyir bizə Q səsi verə bilər. Q hərfi bizə Q səsi verə bilərmi? Bəli. Qoşa Q hərfi olduğu zaman da Q səsi verir. Məsələn, tələffüz zamanı necə deyək? Tələffüz zamanı məsələn 8 Q hərfi Q səsini verdi. Bir də Q hərfi İ səsini verdi. Çiçək sözündə Q hərfi İ səsini verdi. Hər iki səsi gördüyünüz kimi verdi. Q hərfi Q səsini iki kar samit yanaşı gəldiyi zaman da, yəni özündən sonra, özündən əvvəl kar samit gəldiyi zaman da baş Q səsi G səsinə keçir. Çünki sözün ortasında iki kar samit yanaşı gələndə ikincisi mütləq öz qarşılığına keçirdi. Yəni istisna hallar çıxmaq şərtinə. İtki, seçki, bitki, bu kimi nümunələrdə. Və qoşa Q hərfi olan zaman da. Əslində, qoşa Q hərfi də yenə eyni qaydaya əsaslanır. Q-dan qabaq yenə kar samit olduğuna görə Q hərfi G səsinə keçir. N hərfinin N səsini ifadə eləməsi və M səsi, məsələn, tutaq ki, nar sadə bir söz yazsan, N səsini ifadə elədi. Bir də M səsini, zəmbil. N hərfi M səsini və N səsini ifadə eləyə bildi. Q hərfi, N hərfi M səsini həm də nə zaman ifadə edir? Təkcə bu hərfində yox, özündən sonra M səsi gəldiyi zamanda. Məsələn, sönməz, sönməz şəkildə tələffüz olunur. Q hərfi, məsələn, yazıram ki, qulaq, burada Q səsini ifadə elədi. Burada isə Q hərfi yazılıb İ səsini ifadə edə bilir. Q hərfi İ səsini ifadə edə bilməz. Niyə? Çünki İ səsi incə saitlərdən sonra gəlmiş. Tütək, çiçək, kəpənək, incə səslərdən sonra İ səsi ifadə oluna bilər. Amma burada bu mümkün deyil. Ə hərfi Ə və Ü səsini ifadə edə bilər. Məsələn, tutaq ki, Əla sözündə Ə hərfi Ə səsini ifadə elədi. Bir də məsələn, kölgəyə sözündə Ə hərfi Ü səsini ifadə elədi, kölgüyə. A hərfi, məsələn, ata sözündə A səsini ifadə elədi, amma anaya sözündə, baxın, A hərfi keçdi qapalı saitə. Çünki bizim qaydamız belə idi ki, sözün sonu A saitlə bitərsə və ona yönlü kalç şəkilçi artırılarsa, isimlərdə yönlü kalç şəkilçi, feillərdə isə saitlə başlayan şəkilçi artırıldığı zaman A səsləri qapalı saitlərə keçmiş olur. Yəni digər səslər digər hərflər qarşısındakı səsləri verə bildi. Yəni ifadə eləyə bildi. Lakin q hərfi q səsini ifadə eləyə bilsə də, i səsini ifadə eləyə bilmədi. Çünki q hərfindən əvvəl daha çox belə deyək də, biz qalın saitdən istifadə edirik və bu zaman da o daha çox x səsi kimi tələffüz olmağa meylli olur. Təbii ki, q səsi olduğu məqamlar da var. Bunu bayaq qeyd eləmişdik. 30-cu sualımızın da düzgün cavabı C variantı olmuş olur. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Ramin.